Daha bir virus aşkar edilib. Avropada aşkar edilən Oropuç virusuna indiyədək İspaniya, İtaliya və Almaniyada 19 hadisə qeydə alınıb. Qara vəba, meymun çiçəyi və quş qripi hallarından sonra ölümcül Oropuç virusu da narahatlıq yaratmağa başlayıb. Amerika Birləşmiş Ştatlarının xəstəliklərə nəzarət və qarşısının alınması mərkəzləri səhiyyə işçilərinə Amerika qitəsində tənbəl qızdırması olaraq da bilinən Oropuç hallarının artması ilə bağlı xəbərdarlıq etsə də, yeni yoluxma hallarının ola biləcəyini qeyd edib. Qurumun hesabatına görə bu halların 12-si İspaniyada, 5-i İtaliyada və 2-si Almaniyada olub. Virusla bağlı ilk ölüm halları ötən ay Braziliyada qeydə alınıb və bildirilib ki, 21 və 24 yaşlı iki qadın xəstəliyin gelişi zamanı şiddətli qanaxma və hipotenziyadan ölüb. Bundan əlavə, Oropuç virusunun simptomları olan bir qadın 30 həftəlik körpəsini itirib. Qeyd edək ki, Oropuç virusu insanlara sandflies kimi tanınan yoluxmuş kiçik milçəklərin dişləməsi ilə ötürülür. Lakin bəzi hallarda ağcaqanadlar da virusu daşıya və yaya bilər. İnfeksiya əvvəlcə şiddətli baş ağrısı, titrəmə, əzələ ağrısı və oynaq ağrıları ilə birlikdə yüksək hərarətlə müşahidə olunur.